Hörmətli cənab prezident, hörmətli qonaqlar, dostlar. Bugün burada olmağımdan çox məmnunam. Böyük məmnunluq hissi ilə Xorvatiya prezidentini Azərbaycanda salamlayıram. Prezidentin səfəri çox uğurla başlayıb. Bizim çox yaxşı müzakirələrimiz bugün səhər-səhər baş tutdu. Çox məhsuldar danışıqlarımız oldu. Nümayəndə heyətləri fəal şəkildə işləyib. Ümumiyyətlə, əminəm ki, bu səfər ölkələrimiz arasındakı münasibətləri möhkəmləndirəcək və bir-birimizi daha yaxşı tanış olmağa və daha fəal şəkildə əməkdaşlıq etməyə imkan yaradacaq. Biz geniş bir çox məsələləri müzakirə etdik, regional məsələləri və beynəlxalq məsələləri nəzərdən keçirdik və təbii ki, bizim müzakirələrimizin müəyyən bir hissəsi iqtisadi əməkdaşlığa aid edir. Və mən cənab prezidentə bildirdim ki, mən çox məmnunam ki, onu bu səfər ərzində Xorvatiyanın biznesmenləri, çox sayılı biznesmenləri müşahidə edir və bugün keçirilən biznes forumu əslində biznesi birgə aparmaq üçün bir çox imkanlar açır. Əminəm ki, bugün keçirilən bu sessiyada artıq iqtisadi inkişafımızla bağlı təqdimatlar edilibdir. Mən sizin vaxtınızı cari iqtisadiyyatın təsviri ilə vaxtınızı almaq istəməzdim. Sadəcə onu qeyd etmək istəyirəm ki, son müstəqilliyimizin 20 il ərzində biz demək olar ki, öz ÜDM-imizdə özəl sektorun 0 dərəcəsində olmasından təxminən 83% bu həcmə nail olmuşuq və əslində biz iqtisadi sahədə fundamental xarakterli islahatları aparmışıq və bu islahatlar sayəsində biz iqtisadiyyatımızı şaxələndirmişik. Əminəm ki, birgə iş aparmaq üçün qarşımızda bir çox imkanlar var. Bu sözlər hər iki ölkənin biznes dairələrinə aiddir. Bugün biz cənab prezidentlə Azərbaycanın Xorvatiyada sərmayələri haqqında danışdıq. Biz bütün bu məsələləri nəzərdən keçirdik və müəyyən etdik ki, bizim sərmayələrimiz üçün hansı sahələr daha cəlb edici ola bilərdir və təbii ki, bu Xorvatiya hökuməti ilə əməkdaşlıq şəraitində aparılmalıdır ki, və biz müəyyən məqsədləri vaxtında müəyyən etməliyik. Biz eyni zamanda Xorvatiya şirkətlərini də qeyd etdik ki, onlar Azərbaycanda işləməyə maraqlıdırlar, sərmayə qoymaqda maraqlıdırlar. Bizim çox yaxşı sərmayə mühitimiz var. Uzun illər ərzində Azərbaycan Sovet İttifaqı vaxtlarında ümumiyyətlə, vaxtlarında öz yerini tutmuşdur və müstəqillikdən sonra və adam başına düşən birbaşa xarici sərmayələrin həcminə görə birinci yer tutmuşdur və son il ərzində 20 milyard ABŞ dollar həcmində sərmayəni cəlb etmişdir. Onlardan 7 milyardı xarici sərmayələr təşkil edir. Bu, onu göstərir ki, Azərbaycan sərmayə baxımından hələ də cəlb edici bir məkandır və son illər ərzində əsas sərmayələr məhz neft və qaz sektoruna yatırılmışdır. Bütün bunlar maliyyə vəsaitlərini toplamaq imkanı yaratdır. İndi isə biz artıq qeyri-neft sektoruna sərmayələri qoymağa planlaşdırırıq. Bir sözlə, bizim bu şaxələndirmə işimiz Azərbaycanda davamlı inkişafın təmin edilməsinə yönəlib. Təbii ki, bizim biznes imkanlarımız sosial problemlərin də həllinə imkan yaradır. Çünki bunun nəticəsində birincisi maliyyə vəsaitləri formalaşır və ikinci növbədə iş yerləri açılır və təbii ki, işsizliyin və yoxsulluğun azaldılması bu bizim iqtisadi siyasətimizin əsas hədəflərindən biridir və biz 5 dəfə yoxsulluğu azaltmağa nail olmuşuq.
7,6%-ə qədər hal-hazırda işsizlik səviyyəsi 5,6% dərəcəsindədir və təbii ki, bizim özəl sektorumuza və biznes strukturumuza gəldikdə biz onlara imtiyazlı kreditləri ayırırıq və bütün bunlar iqtisadiyyatımızın şaxələndirilməsi məqsədini daşıyır. Qeyd etdiyim kimi, müstəqilliyimizin ilk illərində əsas ümidlərimiz məhz enerji sektoru ilə, neft və qazla bağlı idi. Azərbaycan neft və qazı hasil edən bir ölkə kimi bu sahədə bir çox səyləri göstərdi və bu bizə iqtisadiyyatımızı şaxələndirmək imkanı yaratdır. Bir neçə il bundan öncə biz iqtisadi siyasətimizin, yəni qara kapitalın insan kapitalına çevrilməsinin bir strategiya kimi özümüzə seçdik və hal-hazırda bu kimi hallar artıq müşahidə olunur. İndi biz informasiya texnologiyaları sahəsindəki inkişaf üçün sərmayələr qoyuruq, biz kosmos sənayesini yaradırıq, ümid edirik ki, cari ilin sonuna qədər biz ilk telekommunikasiya peykimizi bıraxacaq. Biz eyni zamanda kənd təsərrüfatı sahəsinə sərmayələrin qoyulmasında maraqlıyıq. Bizim bunun üçün bütün iqlim şəraitimiz var və münbit sərmayə mühiti yaxşıdır. Xarici və yerli sərmayələr qorunur və bu da sərmayədarları cəlb edir. Bütün bunlar bizim bu dəyişikliklərin ilk vaxtlarında ona görə edilirdi ki, biz etimadı yaratmalıydıq və bu məqsədlə biz çox çalışmalıydıq və bir səhv addım bütün səylərimizi heçə indirə bilərdir. Çünki etimad səviyyəsi çox əhəmiyyət kəsb edirdi və mən sizə deyə bilərəm ki, və tam məmnunluqla, məmnunluq hissi ilə bildirmək istəyirəm ki, bizim xarici tərəfdaşlarımız və xarici sərmayədarlarımız onlar hiss edirlər ki, onların sərmayələri qorunur və bizim hökumətimizin imzaladığı əsas beynəlxalq müqavilələri parlament tərəfindən ratifikasiya edilir və qanun qüvvəsinə alır. Bu da çox vacibdir ki, proqnozlaşdırılan sərmayə mühiti mövcud olsun. Biz elə bir ölkəyik ki, həmçinin Azərbaycan hüdudlarından kənarda da sərmayə qoymağa başlayıb. Əslində, bu mühüm məsələlərdən biridir. Çünki biz öncə elə bir mövqədəyik ki, biz sərmayələri qəbul edirdik. İndi isə biz özümüz sərmayə qoyuruq. Bugün biz cənab prezident və nümayəndə heyəti ilə biznesi necə təşkil etmək və birgə necə effektiv şəkildə iş aparmaq məsələlərinə müzakirə etdik. Bizim iqtisadiyyatlarımız bir-birinə rəqabət aparmır. Hesab edirəm ki, onlar bir-birini əvəzləyər, tamamlaya bilər və beləliklə bu tərəfdaşlıq bizim xalqlarımız üçün faydalı ola bilərdir. Biz bugün həmçinin regional vəziyyəti müzakirə etdik və burada Balkan regionları ilə bizim regionumuz arasında əməkdaşlıq məhz bizim birgə səylərimiz sayəsində baş tuta bilər. İqtisadiyyatımızın mühüm bir hissəsini hələ ki neft və qaz təşkil edir və bu gələn illər ərzində də belə olacaq və lakin 10 il əvvəlki vəziyyətlə müqayisədə indi biz bu sektordan daha az asılıyıq və İndi isə biz neft qiymətlərinə o qədər bağlı deyilik. Bizim iqtisadiyyatımız son 8 il ərzində sürətlə inkişaf edib, 3 dəfədən artıb və biz artıq bu ÜDM-imizi 2023-cü ilə qədər bundan 10 il ərzində 3 dəfə artmış iqtisadiyyatımızı 2 dəfə artırmaq fikrindəyik ki, qeyri-neft sektoru hesabına, lakin təbii ki, enerji sektoru maliyyə vəsaitlərinin formalaşdırılmasında bizə yardımcı oldu və bizi dünyada özümüzü təqdim etməyə imkan yaratdı. Çünki 20 il bundan öncə
Çox az sayda insan Azərbaycan haqqında bilirdi və onlar məlumatlı deyirlər ki, burada hansı imkanlar, hansı biznes imkanları və sərmayə mühitləri var. Buna görə böyük xarici şirkətlərlə apardığımız əməkdaşlıq bunu nümayiş etdirmə imkanı yarattı və göstərdi ki, biz etibarlı tərəfdaşıq. Hal-hazırda bizim enerji siyasətimiz yeni mərhələyə qədəm qoyur. Əvvəlki illərdə biz bütün planlaşdırmış işləri icrasına nail olduq və biz müasir boru kəmərləri infrastrukturunu qoyduq və tikdik. Əslində biz öz enerjimizi bütün dünyanın bütün istiqamətlərinə çıxarırıq. Bugün Xorvatiya tərəfi bizə məlumat verdi ki, onların qəbul etdiyi neftin əksər hissəsi məhz Azərbaycan neftidir və təbii ki, bu mövzu bizim müzakirə mövzumuz olaraq qalacaq. Qaz sahəsində də biz əməkdaşlıq qura bilərik ki, hal-hazırda biz yeni sərmayə proqramları bağlı danışıqlar aparırıq və burada milyardlarla dollar həcmində investisiyalar nəzərdə tutulur, 20 milyarddan artıq. Burada qaz yataqlarının işlənilməsi və boru kəmərlərinin tikintisi nəzərdə tutulur. Bununla biz belə olan halda öz tərəfdaşlarımıza gələn 5-6 il ərzində böyük həcmdə qazı təchiz edə biləcəyik. Bugün qazın hasilatı və ixracı bizim üçün kifayət dərəcədə deyil, bizim böyük potensialımız var və qeyd etmək istəyirəm ki, gələn 100 il ərzində, ən azı 100 il ərzində Azərbaycan mühüm qaz təchizatçısı Avropa bazarında kimi tədqiqat təchizatçısı olacaq. Qeyd etmək istəyirəm ki, bizim qaz hasılatı həcmləri artır. Biz bilirik ki, Avropanın da qaza ehtiyacı artır və Xorvatiyanın gələcəkdə Avropa İttifaqına üzv olacağını nəzərə alaraq, biz hesab edirik ki, onlar da bu təşəbbüsün bir hissəsi ola bilər. Hal-hazırda bilirik ki, Avropa İttifaqı ümumi enerji strategiyası üzərində işləyir, çünki bu da bizim həyatımızı daha da asanlaşdırardı. Əslində, bütün bunlar bizim tərəfdaşlarla daha sıx işləməyə bizi sövqləndirir və çox yaxşı olardı ki, elə yerləşdirilmiş bir strategiya olsun. Bunu nəzərə alaraq, gələn illər ərzində enerji təhlükəsizliyinə Azərbaycan mühüm töhfə verəcəkdir. Enerji təhlükəsizliyi, milli təhlükəsizliyin, ölkələrin milli təhlükəsizliyinin mühüm faktorudur. Bilirik ki, bundan sonra tələbat artacaq və Avropa İttifaqı ölkələrində nüvə elektrik stansiyalarının bağlanması ilə bağlı qərarların qəbul edilməsi nəzərə alaraq buna ehtiyac, adi enerji mənbələrinə ehtiyac artacaq və təbii ki, Xəzər dənizi regionunda yerləşən ölkəmiz qazın Avropa istehlakçılarına etibarlı təchizatçısı ola bilər. Ötən il biz Avropa İttifaqı ilə Cənubi Qaz Dəhlizi haqqında memorandum imzaladıq və bu baxımdan Azərbaycan məhz Cənubi Qaz Dəhlizinin mühüm təchizatçısı və başlanğıcı ola bilər. Biz Qara Dəniz, Aralıq Dənizi regionunun ölkələri ilə əməkdaşlıq edə bilərik və beləliklə Avropa qaz bazarına çıxış əldə edə bilərik. Bu bizim maraqlarımıza uyğundur və biz bu yaxınlarda bu haqda artıq danışıqlara başlaya bilərik. Bu sahədəki əməkdaşlığımız irəliyə doğru aparıla bilər. Hesab edirik ki, bütün bunlar bizim iki tərəfli əməkdaşımıza aid olan məsələlərdir və mən sadəcə bu biznes forumda iştirak etdiyinə görə cənab prezidentə təşəkkürümü bildirirəm ki, biz çox şadıq ki, Xorvatiyadan bir çox qonaqlarımız bura gəliblər. Əminəm ki, bu görüşlərimizin nəticəsi uğurlu olacaq və hesab edirəm ki, gələcəkdə bizim bütün planlarımızın praktiki həyata keçirilməsinin şahidi olacaq. Çox sağ olun.
Ölkəmizə səfərindən məmnun qaldığını deyən Xorvatiya prezidenti Ivo Josipović hazırda Azərbaycanla Xorvatiya arasında yaxşı siyasi münasibətlərin olduğunu dedi. Bu münasibətlərin iqtisadi əlaqələrimizə də şamil olmasının vacibliyini vurğulayan Ivo Josipović məhz iqtisadi əlaqələrin güclənməsinin bütün sahələrdəki əlaqələrə müsbət təsir göstərəcəyinə əminliyini ifadə etdi. Ölkəmizə səfəri çərçivəsində iqtisadi əməkdaşlığa dair 3 sazişin imzalandığını önə çəkən Xorvatiya prezidenti ölkəsinin Azərbaycan sərmayəsinə hər zaman açıq olduğunu bildirdi. Xorvatiya sizin enerji daşıyıcılarının, daha doğrusu neftinizin büyük bir həcmdə idxal edir. Və hesab edirəm ki, siz bu baxımdan sərmayələrinizi qoya bilərsiniz və bu baxımdan Xorvatiya isə həm Azərbaycanda, həm digər ölkələrdə xidmətlər sahəsində çalışır. Qeyd edirəm ki, burada böyük firmaların təmsilçiləri var. Hansılar ki, nəinki yerli, həmçinin beynəlxalq səviyyədə böyük uğurları əldə ediblər. Bugün səhər-səhər biz gəmi tikintisi məsələsini nəzərdən keçirdik və qeyd etmək istəyirəm ki, Pula da gəlmiş nümayəndə Azərbaycanla bu sahədə əməkdaşlığı genişləndirmək fikrindədir. Digər bir misalı gətirim, bu da bizim bütün dünyada tanınmış şirkətdir ki, əczacılıq sahəsində, sənayesində öz nəticələrini göstərib, ikinci sahəsində, ərzaq əhsulları sahəsində də demək fəaliyyətlər göstərilir. Lakin istehkam sahəsi də olduqca vacib əhsullar olsun ki, bizim bu sahədə də keçmişimizdən irəli gələn hələ ki, məsələlər var ki, onlar öz həllini gözləyir və bütün o adlar xatirimdə deyil, lakin bizim bu sahədə də mütəxəssislərimiz var. Onlar da bir çox uğurlar qazanmışlar öz işlərində. Hesab edirəm ki, biz sizə öz yardımımızı göstərə bilərik. Söhbət nəinki mütəxəssislərdən bunu necə yerinə yetirmək, bizim həmçinin müvafiq sənaye obyektlərimiz var ki, onlar müvafiq avadanlığı da təmin edir. Biz Aralıq dənizinə çıxan ölkəyik və biz çox maraqlı turizm ünvanıyıq, məkanıyıq. Bütün dünyanın ölkələrindən, nəinki Avropadan, Asiyadan da turistlər ölkəmizə gəlir. Zənnimcə, nəyə görə məhz sizin ölkədən də daha çox adam bizə gəlməsin? Azərbaycanda olmaqdan məmnun qaldığını deyən Xorvatiya prezidenti Ivo Josipović göstərilən qonaqpərvərliyə görə bir daha minnətdarlığını bildirərək, ölkələrimiz arasında bütün sahələrdə mövcud əməkdaşlığın inkişaf etdiriləcəyinə əmin olduğunu dedi. Prezident İlham Əliyev biznes foruma yekun vurdu. Thank you very much, Mr. President, for your comments. Thank you for your kind words. Çox sağ olun. Söylədiniz ölkəmiz haqqında xoş sözlərə görə. Mən artıq bildirdim ki, bugün səhər-səhər keçirdiyimiz görüş çərçivəsində biz ölkənizdə sərmayə imkanlarını nəzərdən keçirəcəyik və qeyd etdiyiniz kimi biz ümumi təşəbbüslərlə çıxış edəcəyik ki, bizim məqsədimiz çox aydındır, şəffafdır. Bizim məqsədimiz nəinki biznes etmək, o cümlədən dostluğu da gücləndirməkdir. Bu yalnız o vaxtda edilir ki, biznes dairələri həmçinin sosial məsuliyyəti də dərk edirlər və bu əslində bütün bu razılaşmalar qəbul edən ölkənin hakimiyyət orqanları ilə əldə olunduğu təqdirdə baş tutur. Çox sağ olun təşkil edilmiş bu tədbirə görə və əminəm ki, biznes dairələri bizdən bu mesajımızı qəbul etdi və biz hər zaman bilsinlər ki, biz onları dəstəkləyəcəyik.